Mən bir neçə dəfə öz mövqeyimi bildirmişəm ki, bu münaqişə ən qısa zamanda dayandırılmalıdır, ona son qoyulmalıdır. Biz uzun illər ərzində siyasi və iqtisadi baxımdan Fələstinə dəstək göstərmişik. Biz onların müstəqil dövlət qurmaq arzusunu hər zaman dəstəkləmişik və burada iki dövlət həlli yolu yeganə çıxış yoludur. Yaxın şərqdə sülhün təmin edilməsi baxımından və Fələstin dövlət qurulmalıdır və o şərqi qüds onun paytaxtı olmalıdır. Yəni bu mövqe dəfələrlə tərəfimizdən vurğulanıb və biz bunu BMT-də seçkilər zamanında mövqeyimizi ifadə etmişik, İslam Əməkdaşlıq Təşkilatında və digər beynəlxalq təsisatlarda bununla bağlı mövqeyimizi açıq şəkildə ifadə etmişik. Bu mövqe dəyişməz və aydın olaraq qalır. Bu müdaqişə dərhal dayandırılmalıdır. Və biz bilirik ki, hal-hazırda vasitəçilik, müxtəlif vasitəçilik səyləri var. Biz heç bir zaman, heç bir yerdə vasitəçi olmağa çalışmamışıq. O yerlərdə ki, bizi heç kəs dəvət etməyib. Əlbəttə, bizə belə bir dəvət daxil olsa, biz öz rolumuzu, töhfəmizi, rolumuzu oynayıb töhfə verə bilərik. Ancaq Ərəb Liqası daha fəal olmalıdır və daha açıq mövqe mövqe ifadə etməlidir. Bu mənim prezident olaraq mövqeyimdir ki, Ərəb Liqası bir təşkilat olaraq daha çox burada iştirak etməlidir. Bunun obyektiv səbəbləri var.